Senden bunun hesabı soruşulacak. Sen bundan ötəri cevap vereceksen. Bu kimi cümlelerde söhbət kimisə məsuliyyətə cəlb etməkdən gedir. Bugün biz məsuliyyət anlayışından danışacağız. Məsuliyyət sözü ərəb dilində məsul sözündən yaranır. Məsul olmaq, sual verilən tərəf olmaq, sual verənin qarşısında dayanmaq deməkdir. Avropa dillərində də məsuliyyət sözünün müqabili olan sözlər təxminən eyni mənanı bildirir. Məsələn, Alman dilində Verantwortung sözü cavab verən tərəf deməkdir. Başqa sözlə bizdəki cavabdeh sözünə oxşuyur. Deməli, məsul tərəf sual verənin qarşısında dayanır və o suallara cavab vermək öhdəliyi daşıyır. Buraya qədər dil bizə kömək etdi, qalanını biz özümüz analiz etməliyik. Biz əgər müsahibə janrını götürsək, burada müsahibə alan tərəf jurnalist, müsahibə verən tərəfə suallar verir. Burada cavabları verən tərəf üstün statusdadır, sualları verən isə daha aşağı statusda. Yəni buradakı sual verən, sual cavab verən münasibəti məsuliyyət anlayışındakından tamamilə fərqlidir. Belə ki, məsuliyyət anlayışında sual verilən tərəf daha aşağı statusdadır, sual verən tərəf daha üstün mövqedədir. Bu təxminən imtihan üslubuna bənzəyir. Belə ki, imtihan götürən daha üstün vəziyyətdədir. O imtihan götürür, imtihan suallarını verir. İmtihanı verən şəxs isə bu suallara cavab verməlidir. Əgər o suallara cavab vermədiyi, verə bilməzsə, onda imtahandan kəsilir və yaxud cəzalanmış olur. Biz müxtəlif cür demək məsuliyyət anlayışları bilirik, ən azından ifadələr kimi. Tutalım, vəzifə məsuliyyəti. Vəzifə məsuliyyəti dedikdə biz rəhbərlik qarşısında dayanmaq, rəhbər şəxsin verdiyi suallara cavab vermək öhdəliyini başa düşürük. Və yaxud hüquqi məsuliyyət dedikdə isə burada artıq məhkəmədə hakimin verdiyi suallar qarşısında dayanmaqdır. Vicdani məsuliyyətdə insan özü öz qarşısında dayanır. Belə ki, insan özünün özünə verdiyi suallara bu dəfə cavab verməlidir. Tarixi məsuliyyətdə insan gələcək nəsillərin ona verə biləcəyi sualları fikirləşir. O dünya məsuliyyəti və yaxud axirət məsuliyyəti desək, burada artıq biz öldükdən sonra ilahi məqamın, Allahın bizə verəcəyi suallara hədəf olmaq, o suallara cavab vermək öhdəliyi və yaxud məcburiyyəti başa düşülür. Burada bir balaca möhtərizi açmaq istəyirəm. Deməli, belə təsəvvür olunur ki, biz öldükdən sonra biz o dünyada sorğu-sual ediləcəyik, biz müəyyən suallara cavab verməli olacağıq. Əgər biz o dünyada bu suallara deməli cavab vermək öhdəliyimiz və məcburiyyətimiz olacaqsa və bu sualların nəticəsində bizə bir hökm oxunacaqsa, yəni biz o dünyaya gedər-gedməz bizim üzümüzə hökmlər oxunmayacaqsa, yəni biz soru-sual ediləcəyiksə və bu soru-suallar ritorik suallar deyilsə, yəni nida və sual işarəsi ilə yazılan intonasiyalı suallar deyilsə, həqiqi suallardırsa, onda belə çıxır ki, insan bu suallara cavablar verərkən özünü təmizə də çıxarda biləcək. Belə çıxır ki, onda o insan Allahı təəccübləndirə də biləcək. Elə cavablar verəcək ki, bəli, Allah bu cavabları nəzərə almamışdı və onun cəzasını və yaxud mükafatını buna görə təyin edəcək. Yəni, əgər bu suallar, bu sorğu-sual, bu məsuliyyət həqiqi mənadadırsa, onda belə çıxır ki, bu hallar baş verməlidir. Yəni, bilmirəm, dindarlar bu mənada bu mövzunu düşünürlər, yoxsa yox, amma hər halda belə bir məsələ var. Burada möhtərizəmi bağlayıram. Mən bu gün əsasən mənəvi məsuliyyətdən danışmaq istəyirəm. Mənəvi məsuliyyətdə
hər hansı bir deməli hüquqi bir öhdəlik yoxdur. Yəni bir məcburiyyət anlayışı yoxdur. Buradakı məcburiyyət başqa mənada məcburiyyətdir. Yəni mənəvi məsuliyyət könüllü deməli bu öhdəlik altına girməkdir. Məsələn mən Almaniyada buna şahid olmuşam. Qarlı qış aylarında kimsə quru bir yer tapır və orada quşlar üçün dən səpir. Və bununla da o quşların köməksiz, zəif deməli vəziyyətdə qalmaqlarına bir kömək eləməyə çalışır ki, onlar bu vəziyyətdən çıxsınlar. Bu məsuliyyəti üzərinə götürür və yaxud quraq keçən yay aylarında o kimlərsə xüsusi qablarda ağacların dibinə su qoyurlar, yaxud ağaclardan qablarda su asırlar ki, quşlar tələf olmasınlar, çöl heyvanları tələf olmasınlar. Yəni burada da biz yenə də könüllü bir məsuliyyət altına girmək, yəni təbiətdə köməksiz vəziyyətdə qalan canlılar üçün belə bir könüllü bir təşəbbüslə çıxış eləmək. Bu bir məsuliyyətin başqa bir növüdür. Yəni mənəvi məsuliyyət dedikdə təxminən bu belə bir məsuliyyət anlayışını başa düşürük. Başqa məsuliyyətlər də var, belə daha incə məsuliyyət hissləri də var. Məsələn, istehlakçı məsuliyyəti. Avropalı deməli kapitalistlər gedib Bangladeş kimi geridə qalmış ölkələrdə sweet shoplar deyilən ucuz deməli işçi qüvvəsi ilə istehsal müəssisələri açırlar. Orada deməli hər bir fəhliyə günamuz maaş verilir təxminən bizim pulla 40-50 qəpik. Və sonra o malları gətirib Avropada baha qiymətə satırlar. Bu onun üçün Avropalı kapitalistlər bunu eləyirlər ki, çünki bəzi kimyəvi maddələri istehsalda istifadə edilməsi Avropa qanunvericiliyində qadağan olduğu üçün onlar yol tapıblar ki, geçsinlər bunu Bangladeş kimi ölkələrdə eləsinlər, çünki Bangladeş qanunvericiliyi buna imkan verir və o malları orada istehsal edərək gətirib Avropada satırlar biraz ucuz qiymətə və nəticədə o paltarlar deməli orqanizmiyə çox ziyanlıdır. Eyni zamanda o müəssisələrdə çalışan insanların da həyatı üçün ciddi dərəcədə təhlükəlidir. Çünki o kimyəvi məhlullar, maddələr insan orqanizmasına olduqca ziyanlıdır. Eyni zamanda demək bu bir istismar müəssisəsidir bu müəssisələr. Çünki insanlara gündəlik 40-50 qəpik deməli günəmuz maaş verməklə və sonra da o malları gətirib Avropada müəyyən qazanc götürməklə bu bir istismar, tipik bir istismar misalıdır. Onda Avropalı filosoflar, Avropalı deməli intellektuallar belə məsələ qaldırırlar ki, sweet shop mağazalarını, indi mən burada adını çəkmək istəmirəm, onların içində hətta brand markalar da var, onları mallarını boykot etmək və bu malları almamaq. Ki bu mağazalar şəbəkəsi bütün o üçüncü ölkələrini bürüməsin və oradakı istismarın qarşısı alınsın. Bu istehlakçı məsuliyyətidir. Yəni intellektualların qaldırdığı belə bir məsuliyyət də var. Yəni daha incə bir məsuliyyətdir bu. Başqa bir misalı mən Almaniyadan verəcəyəm. Deməli bildiyiniz kimi Alman cəmiyyəti qanun qaydalara ciddi əməl edən, hörmətlə yanaşan bir cəmiyyətdir. Məsələn, qırmızı işıqda dayanan piyadalar bir qayda olaraq yolu keçməməyə çalışırlar. Yağışda, qarda gözləyirlər ki, qırmızı işıq sönüb, yaşıl işıq yansın, ondan sonra yolu keçsinlər. Lakin bir sıra hallarda bu qaydalar istisna kimi pozulur. Məsələn, gecə vaxtı heç bir yerdə instinsi yoxdur, insanlar qırmızı işığın dönüb yaşıl olacağını gözləmədən yolu keçə bilərlər və yaxud kimsə harasa çox ciddi bir şəkildə tələsirsə bunu eləyə bilər. Lakin əgər bu gündüz vaxtı, xüsusilə də uşaqların olduğu deməli svetoforda bunu kimsə eləyirsə, onda o Alman cəmiyyəti tərəfindən ciddi qınağa məruz qala bilər. Onun arxasınca atmaca ata bilərlər, onu təhqir eləyə bilərlər, onun üstünə qışqıra bilərlər. Nə üçün? Ona görə ki,
az yaşlı uşaqlara, körpə uşaqlara bağça yaşlarından başlayaraq, istər bağçalarda, istər ailədə, istərsə məktəbdə onlara belə öyrədilir, belə təbliğat verilir ki, qırmızı ışıqda keçmək insan həyatı üçün təhlükəli ola bilər. Amma bir nəfər deməli qırmızı ışıqda uşaqların yanında yolu keçəndə bu artıq uşaqlar şoka düşürlər. Bir ışığa baxır, bir valideyninə baxır, bir keçən adama baxır ki, bu nə baş verdi? Axı mən belə bilmirdim. Bununla da onun zehnində belə bir təsəvvür yaranır ki, aha, demək belə də olarmış. Mənə məktəbdə bunu səhv öyrədiblər. Evdə bunu mənə səhv deyirlər. Əslində mən gördüm, yolu bir nəfər qırmızıda keçdi. İndi kim buna təminat verə bilər ki, o təklikdə bunu eləməyəcək və həyatını təhlükə altına atmayacaq. Bu səbəbdən belə bir məsuliyyət anlayışı doğulur ki, qırmızı ışıqda uşaqların yanında, az yaşlıların yanında yolu keçməmək lazımdır. Belə bir incə məsuliyyət anlayışları da var. Demək belə də olarmış, demək bu da mümkündür. Deməli, o qırmızı ışıqda keçməyə misal kimi dedim. Bunun bizdə də bəzi misalları var. Mən bunu Azərbaycan mediasından misallar vermək istəyirəm. Bəzən mən Azərbaycan mediasındakı xəbərlərə baxanda orada çox brutal, çox vəhşi deməli xəbər lentində xəbərlər qarşıma, sərlövhələr qarşıma çıxır. Məsələn, görün nişanlısını necə öldürdü. Təbii instinkt olaraq, sövqi təbii olaraq insan narahat olur. Bu sərlövhənin özü demək və xəbəri açırsan məlum olur ki, Meksikanın hansısa kəndində hansısa bir belə yaramaz bir insan deməli sualım nişanlısının qəhvəsinə zəhər verərək öldürüb. Amma sual yaranır, bu xəbərin Azərbaycan cəmiyyətinə, Azərbaycan media deməli fəzasına nə dəxli var? Bu xəbər nə üçün Azərbaycanda təbliğ edilməlidir? Bu xəbər nə üçün verilməlidir? Və yaxud başqa bir xəbər açırsınız ki, görün anasını necə öldürdü. İnsanda təbii olaraq şok yaranır və siz açıb xəbəri görürsünüz ki, kimsə Türkiyədə narkotik vasitələrin təsiri altında anasının başını kəsib küçəyə atıb və bu xəbər insanlarda şok effekti yaradır və mənfi emosiyalarla yüklənir və şuur altına da belə bir deməli informasiya gedir ki, belə də olar, belə də mümkündür. Dünyanın hər yerində bu baş verir. Kimi belə bir adiləşmə, tabuların qırılması baş verir və bunu eləyən insanlar, yəni media işçiləri, bəlkə indi biz onları yoxlasaq, onların çox məşhur arasından jurnalistlər, çox tanınmış media adamları çıxacaqlar və onlar cəmiyyətin sonrakı deməli, davranışları üçün heç bir məsuliyyət hiss eləmirlər. Onlar çox biganə, laqeyd. İnsanlardılar ki, eyni ilə Avropalı kapitalistlərin gedib Bangladeş kimi ölkələri insanlarını demək istismar eləməklərinə oxşar bir şəkildə olduqca egoist bir mənim saytım deməli tirajlansın və yaxud mənim cibim dolsun, cəmiyyət bunu necə qəbul edir eləsin. Yəni bu bir məsuliyyətsizlikdir. Məsələn, mən xatırlayıram ki, mən uşaq olanda anam axşam yatmağa gedəndə ən azından bıçaq olsun, balta olsun, onları mətbəx baltasını bir küncə qoyardı, bıçağın üstünə bir örtü örtərdi ya, yaxud şkafın siyirməsinə qoyardı. O qədim bir ənənədir görünür ki, gözdən uzaq, könüldən uzaq kimsə affekt halına düşə bilər, kimsə evə oğru kimi girər və onda onun əlini atıb götürəcəyi bir şey olmasın. Yəni, bu əşyaların özü belə bizə neyisə xatırlada bilər. Yəni, bu xəbərlərin belə şəkildə mediada çox brutal, çox vəhşi cani xəbərlərinin verilməsinin nə dəxli var? Və yaxud intihar xəbərləridir, əslində belədir. Əlbəttə, cəmiyyətimizdə baş verirsə, istər intihar, istər cinayət hadisələri, bunlar mütləq şəkildə cəmiyyətə veriləcək məlumat kimi. Lakin bunun dünyanın başqa yerlərində baş verənlərinin Azərbaycana nə dəxli ola bilər? Yəni, bunları niyə Azərbaycana mənfi emosiya kimi ötürürlər? Bunlar məsuliyyətsizlikdir. Preventiv tədbirlərdən danışılır, yəni qabaqlayıcı tədbirlər ki, cəmiyyətdə pis hadisələr baş verməsin, cəmiyyətdə demək
müəyyən mənfi hallar baş verməsin. Bunlar üçün kimlər məşru olur? Bunlar üçün məşru olmalıdır birinci növbədə ayrı-ayrı fərdlər. Yəni, mən əgər Almaniyada kiminsə qarlı qış günlərində quşlara yem səpdiyini görürəmsə və yaxud quraq yay aylarında kiminsə qablarda su qoyduğunu görürəmsə, bu məndə də bir hiss yaradır ki, aha, mən də belə eləyə bilərəm. Burada artıq gördüyünüz kimi, pozitiv, yaxşı mənada bir mənə də o sirayət edir ki, aha, mən də deməli, güçsüz vəziyyətdə, zəif vəziyyətdə heyvanlar üçün məsuliyyət altında qoya bilərəm özümü. Mən də məsuliyyət daşıyıram. Demək, cəmiyyətdə məsuliyyət hissini incəltmək, insanlarda məsuliyyət hissini çoxaltmaq üçün müxtəlif təsisatlar var. Birinci növbədə sözsüz ki, bu təhsildir. Təhsil müəssisələri bu işlə məşğullar. Olmalıdırlar, müəllim kollektivi, həyat bilgisi dərsi çərçivəsində insanlara məsuliyyət hissini aşılamaq, insanların məsuliyyət hisslərini çoxaltmaq. Bunlar əsasən məşğullar, amma dini moizə oxuyan din adamları da bu işi məsuliyyət daşıyırlar, insanlarda məsuliyyət hissini artırmaq baxımından. Bundan başqa incəsənət, teatrlar nə üçündür ki, ədəbiyyatçılar nə üçündür ki, film rejissorları, yəni filmlər nə üçündür, əgər insanda incə məsuliyyət hissləri yaratmayacaqsa. Yəni, preventiv tədbirlər dedikdə biz bütün bu incəsənət, din, təhsil, bütün bunların hamısını başa düşməliyik. Yəni, bunlar hamısı birlikdə cəmiyyətin məsuliyyətli olması üçün məsuliyyət daşıyan təsisatlardırlar. Mən şahid olmuşam ki, deməli, imkansız adamın evinə qonaq gedəndə nisbətən nimdaş geyinərlər ki, o insanın qəlbi qırılmasın, o insanın deməli, hissləri qəlbi inciməsin. Yəni, bu bir incəlikdir. İstənilən halda məsuliyyət bir incəlikdir. Burada belə hallara fikir verirdilər qədimdə. Yəqin ki, indi də var ki, kimlərsə, demək, kiminsə depressiya düşməsini qarşısını alır, kimlərsə evində davadalaş düşməsin deyə, kimsə intihara deməli, həvəslənməsin deyə, yəni başqalarını incitməmək, başqalarını həyatdan küsməyə vadar etməmək. Bunun üçün başqaları nəzərə almaq. Amma indi biz görürük ki, televiziya kanallarında kimlərsə, demək, qızıllarını göstərir və tutalım ki, yaxud paltarını göstərir və onun hansı qiymətə alındığını sadalır. İndi siz təsəvvür edin bir anlığa. Azərbaycanın hansısa ucqar bir kəndində, hansısa valideyn, qonşu otaqda övladını ağrıdan zarıltısını eşidir, iniltisini eşidir və onun imkanı yoxdur ki, uşağına həkim çağırsın və yaxud uşağını sabah Bakıya gətirib müalicəsi ilə məşğul olsun və o fikrini dağıtmaq üçün o vicdan əzabı ilə o televizoru açır və televizorda göstərirlər ki, kimsə öz qızıllarının neçəyə olduğunu, nə bilim, neçə qram olduğunu filan sadalayır. Yəni, burada o, siz indi o televiziyaya baxan o şəxsin halını fikirləşin. Yəni, o sabah da onun xəbəri çıxanda ki, o gedib intihar elədi və televiziya kanalları onu heç bəlkə xəbər kimi də demirlər və yaxud da çox sinik bir şəkildə, çox deməli, utanmaz bir şəkildə onu xəbərə çevirirlər. Amma halbuki öz məsuliyyətlərindən xəbəri olmur. Yəni, bu televiziya kanalları və yaxud o efir redaktorları, bu cür verilişlərin ideya müəllifləri bunları düşünmürlər. Onlar çox üzr istəyirəm, gönü qalın bir mövqedədirlər. Demək, burada mənfi və müsbət bir-birinə burada ciddi təsir eləyir. Əgər mən mağazadan süd alıramsa, baxıb görürəm ki, bu südə süd qatıblar. Mən də deməli, bağımda saxladığım arıların balına şəkər tozu qatacağam. Yəni, siz südə su qatanda mən də bala şəkər qatacağam. Çünki bu belə bir qarşılıqlı təsirlə davam edir. Burada çox az-az hallarda insanlar demək, bunun
bunu bu şekilde reaksiya göstermirler. Siz ne kadar südünüze su katsanız da ben öz balıma şeker tozu katmayacağım diyen insanlar hemşe az olurlar. Yani böyle məsuliyyət qalaları deyək onlara. Onlar alınmaz qala kimi, onlar daim öz prinsipləri ilə yaşayırlar. Belə təmiz, ülvi insanlar. İnsanın görkəmi də biraz qalaya bənzəyir, o dimdik dayanır. Yəni belə insanlar olur, həmişə var cəmiyyət əslində onların çiynində. Mən bu yay ayında, aylarında Bakıda oldum və Azərbaycan cəmiyyətinin yaxşı mənada apolitik olduğunu gördüm, apolitikləşdiyini gördüm. Yəni insanlar hər tində, bucaqda siyasətdən danışmırlardı. Ona görə ki, onlarda bir arxayınlıq hissini mən gördüm. Onlar siyasi mənada bir cür məsuliyyət daşıyan, siyasi rəhbərliyin düzgün idarə etməsi nəticəsində bir dövlət məsuliyyəti yarandığını görürdülər, görürlər və onun üçün siyasi nöqteyi nəzərdən bədgüman deyirlər ki, hardasa bir öz təkliflərinə çıxış eləsinlər və yaxud da bu ölkənin yiyəsi yoxdur desinlər. Yəni bunlar çox-çox keçmişlərdə qalıb, artıq yəni insanlarda bir rahatlıq yaranıb. Yəni bu ona görə belə olur ki, kimlərinsə məsuliyyət altına könüllü keçdiyini gördükdə və yaxud da öz məsuliyyət, vəzifə məsuliyyətini, tarixi məsuliyyətini düzgün yerinə yetirdiyini gördükcə insanlarda rahatlanma əmələ gəlir və onlar da məsuliyyətli olmağa çalışırlar. Yəni mənim yayda Azərbaycanda gördüyüm bir dövlət məsuliyyətinin belə yaxşı mənada oturuşmuş olması idi. Bu məni çox sevindirdi. Mənəvi məsuliyyət yiyə durmaq anlayışı ilə əlaqədardır. Belə ki, mənəvi məsuliyyəti götürmək ya da mənəvi məsuliyyət altına girmək yiyə durmaqdır. Belə ki, əgər siz vəzifə məsuliyyətində bir yaxud hüquqi məsuliyyətdə bir məcburi öhdəlik altındasınızsa, mənəvi məsuliyyətdə bu könüllü, azad bir qərardır. Burada mənəvi məsuliyyət insanın daxili azadlığı ilə verdiyi qərardır. O nəyəsə, kiməsə yiyə durur və onun məsuliyyəti altına girir. Yəni onun taleyi məndən soruşulmalıdır demiş olur. Məsələn, biz deyəndə ki, çox pis kontekstdə də bunlar deyilsə də, bunun bir yiyəsi yoxdur. Belə bir suallarla biz müxtəlif məqamlarda rastlaşırıq. Burada yiyəsi yoxdur sualı. Bunun üçün məsuliyyət daşıyan birisi yaxud da kimlərsə yoxdur mu sualı verilir əslində orada. Yəni biz artıq intuitiv olaraq başa düşürük ki, yiyəlik anlayışı ilə əlaqədardır məsuliyyət anlayışı, daha doğrusu mənəvi məsuliyyət anlayışı. Karl Marx'ın məşhur bir sözü var, o proletariyatı inqilaba səsləyəndə onlara deyirdi ki, bunu belə yazıb ki, sizin itirəcəyiniz heç bir şeyiniz yoxdur. Burada da biz eyni şeyi görürük, yəni siz heç nəyə yiyəsi deyilsiniz və bunun üçün inqilabçılar belə məsuliyyətsiz deməli, qərarlara yol verdilər, dağıdıb tökdülər. Ümumiyyətlə, inqilabçılıq belə dağıdıcılıqdır, o mənada ki, yəni onların itirəcəyi bir şey olmadığı üçün. Marx bunu necə hiss edib bilmirəm, amma hər halda bu çox qəzəbli bir sözdür. Yəni, insanın itirəcəyi nələrsə olmalıdır, itirməkdən qorxduğu nələrsə olmalıdır. Əslində, məsuliyyətsizlik yiyə durmamaqdır. Məsuliyyətsizlik bir onu qucaqlamamaqdır. Məsuliyyətsizlik bir məhəbbətsizlikdir. Onun üçün biz məsuliyyətsiz insanları qarşı bir aqressiya görürük. Əslində, məsələn, bayaq misal kimi verdim, kimlərsə televiziya ekranlarında deməli, öz var dövlətini, qızıllarını, tutalım paltarlarını, maşınlarını çox məsuliyyətsiz şəkildə ekshibisionist, çox nümayiş etdirməkdən həzz alan şəkildə bunu göstərəndə onlar kütləvi bir aqressiya, təhqirə məruz qalırlar. Bunun səbəbi ondadır ki, onlar
bunu nümayiş etdirməklə, öz egoizmləri ilə məsuliyyətsiz və məhəbbətsiz olduqlarını nümayiş etdirirlər. Və bunun da cavabı təbii ki, qarşı tərəfdən kütlənin deməli, belə aqressiyası olur. Yəni, bunu başa düşə bilirəm. Mən şəxsən təhqirə və alçatmalara belə qarşı olsam da, amma onu başa düşə bilirəm ki, nə üçün olur? Çünki məsuliyyətdə belə bir məhəbbət var, məsuliyyətdə bir yiyə durmaq var. Yəni, sən çox məsuliyyətsiz davranırsansa, deməli, sən rədd eləyirsən, sən nifrət eləyirsən, sən egoistsən. Bu mənada məsuliyyət, dedim ki, mənəvi məsuliyyət daxili bir səsdir, daxili bir deməli, qərardır. Bunu mən eləyəcəyəm. Heç kim eləməsə belə mən eləyəcəyəm. Buna missiya da deyirlər, missioner olmaq. Əslində, missiya vəzifə deməkdir, yəni bu mənəvi vəzifə. Yəni, daxilində bir səs eşidirsən ki, bax, bunu mən eləyəcəyəm, bu mənim vəzifəmdir, bu mənim boynuma düşüb. Belə missioner şəxslər biz tarixdən tanıyırıq, onlar hər zaman daxili bir səs eşidirlər ki, bu məsuliyyət mənim boynuma düşür. Lakin, burada başqa bir məsələ də yaranır. Mənəvi məsuliyyəti üzərinə götürmək, könüllü bir azad seçki kimi o məsuliyyət altına girmək, bir missiya üzərinə almaq məsələsində belə bir mübahisə yaranır əslində. Belə ki, məsələnin necə bitəcəyini bilmirsiniz. Belə olduğu halda. Yəni, mən bu məsuliyyəti üzərimə alıram, mən bunu məndən soruşmaq lazımdır, məsul mənəm deyirik, amma nə ilə nəticələnəcəyini biz bilmirik. Ona görə də fəlsəfə tarixində belə bir bu bitməyən bir mübahisə var ki, burada həlledici olan niyyətdir, yoxsa nəticədir. Yəni, xeyirxah niyyətimlə mən bunu eləyirəm, ancaq nəticə bəzən xeyir olmur. Xeyirxah niyyət həlledicidir. Niyyətin xeyirdirsə, başını atıb yata bilərsən. Deyənlər İslam fəlsəfəsində məsələn Qazalidir, Qərb fəlsəfəsində Kantdır. Bunlar xeyirxah niyyətə arxalanaraq, deməli, əmələ hədiməyə tərəfdarlar. Ancaq bunun əksi də var ki, yox, xeyirxah niyyət hələ heç nə demək deyil, heç kim əslində mən bu saat şərəm və yaxud da şəri həyata keçirəcəyəm demir, ya da desə də belə insanlar çox az hallarda olur ki, onlar mən bu saat şərəm, mən bu şəri gerçəkləşdirirəm deyəcək özünə. Belə insanlar çox tək-tük hallarda olur. Adətən insanlar xeyir olduqlarına inanırlar. Xeyirxah niyyətlə elədiklərinə inanırlar. Amma nəticə çox fəlakətli olur. Bunun da yəni xeyirxah niyyətə qarşı çıxanlar, nəticəni qabardanlar da var. Məsələn, Alman sosioloqu 20-ci əsrdə yaşamış Max Weber. O, nəticədən deməli, məsuliyyət daşıdığımızı da ifadə edir. Baxmayaraq ki, biz hansı niyyətin, hansı nəticə verəcəyini biz bilə bilmərik, o hesablaya da bilmərik. Mən sizə bəzi misallar vermək istəyirəm. Deməli, məşhur inqilabçı Trotski 30-cu illərdə belə bir ideya ortaya atmışdı, deməli, mühacirət etdikdən sonra ki, demək, sovet rəhbər orqanlarına sızmaq və orada müxtəlif sabotaj əməlləri yerinə yetirmək, orada çaxnaşma salmaq, vahimə, xof yaratmaq. O, öz, deməli, təklifin adına entrizm deyirdi. Entrizm intriqa sözündəndir, yəni, başivik partiya orqanlarında bir sovet rəhbərliyində bir müəssisələrdə qarışıqlıq yaratmaq. Bu məlumat Stalinə çatdıqdan sonra Stalin deməli, bütün partiya orqanlarında eyni zamanda rəhbər vəzifəlilərinin arasında xüsusilə deməli, təmizləmə
qərarını verdi. Bu layihənin adı təmizləmədir. Biz ona repressiya deyirik. Məşhur 37-38-ci illərdə deməli 100 minlərlə insanları deməli Sibirdə və yaxud başqa yerlərdə məhv etdilər. Yəni sözü ora gətirmək istəyirəm ki, bu repressiya qurbanlarının ölümündə Trotskinin təklif etdiyi entrizm metodunun nə qədər məsuliyyəti var. Yəni Stalin əmri verdi, amma Trotski burada əsas rolu oynadı, deyilmi? Yəni biz indi Trotskini nə də günahlandıraq? Trotskinin niyyəti yaxşı idi, o deməli Sovet rejimini Stalin kimi bir adamla xilas eləmək istəyirdi, o bütün dünyada permanent inqilablar təklif eləyirdi, arası kəsilməyən inqilablar və Stalinin buna mane olduğunu düşünürdü. Yəni niyyəti yaxşı idi, amma dediyim kimi 100 minlərlə insanın ölümündə Trotskinin də təklifi rol oynadı. Başqa bir misal, deməli məşhur Alman şairi, yazıcısı, filosofu Goethe, deməli gənc Werther'in əzabları deyə bir roman yazır və romanın əşrindən sonra Alman gəncləri gənc Werther kimi eşqindən özünü öldürən, deməli intihar edən Werther kimi özlərini öldürürlər və bu kütləvi hal almağa başladıqda deməli nəşriyyat gənc Werther'in əzabları kitabını nəşr etməkdən imtina eləyir. İndi sual bundan ibarətdir. Goethe bu özünü öldürən gənclərin ölümündə nə qədər məsuliyyət daşıyır? Heç daşımır mı? Yəni bu da başqa bir sualdır. Və yaxud biz deməli Quranda yəhudilərin lənətlənməsini götürə bilərik. Deməli bilirsiniz ki, ərəblərlə yəhudilər nəinki qohum xalqlar, qardaş xalqlar, bunlar İbrahimin nəsilləridirlər və o vaxta qədər də bunlar çox İslamın doğuluşuna qədər də çox yaxşı iç-içə yaşayıblar. Lakin biz bugün Qəzza zolağında nə görürük? Böyük bir fəlakət görürük və əslində bu müharibə dini müharibədir. Çünki bu iki xalqın arası məhz İslamın doğuluşundan sonra baş verir. Yəni İslam onları lənətləmiş olur, yəhudiləri. İndi biz sual bundan ibarətdir. Məhəmməd peyğəmbərin bu tökülən qanlarda məsuliyyəti nə qədərdir? Heç yoxdur mu? Yəni bax bu suallar da var. Ona görə də demək xeyirxah niyyət hələ məsələləri həll etmir. Yəni xeyirxah niyyəti biz orada başlıca meyar kimi götürə bilmirik. Buna xeyirxah niyyətə belə bir istehza eləyən bir baxış var. O məşhur bir ifadədir. Deyirlər ki, cəhənnəmə gedən yola xeyirxah niyyətin daşları döşənib. Yəni heç də cəhənnəmə gedənlər hamısı şər niyyətlilər, bədxahlar deyirlər. Xeyirxahlar da onların içindədir. Sadəcə onlar xeyir niyyətini hərəkət eləsələr də əməlləri çox fəlakətli nəticələr verib. Bu mənada görünür ki, deyəndə ki, demək, bu dünya imtihan dünyasıdır, kimin hara gedəcəyini ancaq Allah müəyyən eləyir və yaxud İsa Peyğəmbər deyəndə ki, heç kimi mühakimə etmə. Bütün bunlar görünür, o məqamı vurğuluyur ki, biz hələ heç nə bilə bilmərik. Zaman sonsuz keçmişdən sonsuz gələcəyə axır və orada hələ bizim bugünkü hansı davranışımızın yüzillər sonra hansı reaksiyanı, hansı nəticəni verəcəyini biz bilmirik. Yəni, xeyirxah olmaq hələ şər olmaq demək deyildir. Biz gələn verilişimizdə şər qüvvədən, daha doğrusu şərdən danışacağıq.